Audio Jungle. Azərbaycanda az təminatlı ailələr üçün nəzərdə tutulan ünvanlı dövlət sosial yardımın ödəniş müddəti 2 ildən 1 ilə azaldılır. Ölkə TV-nin məlumatına görə, bununla bağlı məsələ Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılan ünvanlı dövlət sosial yardımı haqqında qanuna dəyişikliklə öz əksini tapıb. Dəyişikliyə əsasən, qanunun 8.1-ci maddəsində 2 il sözləri 1 il sözləri ilə əvəz edilir. Müzakirələrdən sonra dəyişiklik səsə qoyularaq ikinci oxunuşda qəbul edilib.